Görürsen niye hiç kimse gelemiyor? Gören. Gören arvat gelip çattı. Onsuz da asip hamamda. Belki gelip sen geleyim. Haber tutun sevgim ki. Səhv başa düşmə. Xoş gəlmişsən. Amma sənin oğlun... Mənim oğlum yoxdur. Tək gəlmiş. Hə, ata, tək gəlib. Sümzər xala bizə qonaq gəlib. Qonaq deyil. Oğlum Rasif. Mən evdən qovub. Nə? Evdən qovub nə deməkdir? Ha kızım? Ata. Ben dilim kurusum. Ben bu kıza zeng eledim ki. Ha ata, uşaq meselesine göre de Simizar hala narazıydı. Asif de onun üstünde dalaşıb Simizar hala ile evden kovub onu. Bir dakika, bir dakika. Ben hiç de başa düşmedim. Ata, axı, ben Asif gibi uşağını götürüp saxlamaq istedim. Asif razıydı, uşağı istirdi versin, ama Sümzər xala narazıydı. Onun üstünde Asif Sümzər xalayla dalaşıb evden qovub onu. Asif buna göre qovub seni? Evden qovmaq ne demektir? Adam da öz anasını evden qovar. Qələt edir, başını daşa döyür. Gedib o vicdansı başa salaram. Ata lazım değil, sen karışma. Necə yani karışma? Qoca arvadı evden qovmaq ne demektir? Şu şerefsiz, alçak adam da bu. Ata sen karışma, ne olar? İndi evdədir. Hə, evdədir, dedik. Niye soruşursan ata? Evine gideceğim o əcdafın, o vicdansızın. Qoy görün bu ne oyunu çıxarır? Yox, başıma dön, qurbanın oğlum eləmi. Lazım deyil. Ata öz problemlerde özleri həll edəcək. Sen karışma, ne olar hayatı? Adını da kişi qoy. Kişiye bak. Anasını evden qovur. Utanmaz. Utanmır alçağın biri alçak. Ben onu yaxşı başa salarım. Sen ne dedin axı? Ata! Qurban olma, ata gitme, sen karışma, ne olur? Ay kızım, dayan görüm. Gidip o terbiyesizin dersini verip kaydacağım. Beni pişman eleme, Bülsel. Ay bacım, narahat olma. Hemen davaya gitmirəm. Gidip ona ikinci kelime yaz söz diyeceğim. Narahat olma. Ata o sözle başa düşen adamdı ki, hə? Gitme, qurban olma, ata karışma, sen Allah. Ne olur? Ülker, ne olur? Bülsel, ne vaxt gelmişsin? Görürsünüz de nece oğullar var. Anasını küçüğe atır. Böyle fersiz oğullar görmem sen. Sen de öyle günde deyirsen ki oğlum böyle oğlum elə. Böyle fersiz oğulları görseydin elə danışmazdın. Nankörlük eləməzdin. İndi xalq anasını küçüğe atıb deyə mən günahkar çıxır, ha? Ülker, sen niye her sözü atala deyirsən? Mən dedim xala. Özü dedi de. Sen de her şeyi mənim üstüme atırsan. Bizim problemimiz onsuz da başımızdan aşır. Niye her şeyi deyirsən Mürsələ? Ay kız. Nədir? Məndən gizlətmək fikriniz var idi? Mürsəl, lətfi o mənada demək. Sən vəkillik eləmə. Yaxşısı budur, başa sal. Ata, anam düz deyir. Getmə, sən qarışma. Öz problemlərdə qoy özləri həll eləsinlər. Narahat olma bacım. İkinci kəlmə yaxşı söz deyib ona qayıdıb gələcək. Narahat olma. Sən hara gedirsən? Ki bir il diye bura el değmir. Gör üç günü bura ne günü koyuklar. Az yaxşı az deyin işte. Şəhla. Hə, ay Şəhla. Alo mama, nətərdi vəziyyət? Arvat gəlib çıxdı. Az bu vaxtda evdə nə edirəm, işdəyəm. Nə arvata bala, kimlə danışırsan? Ay mama, çox danışa bilmirəm. Arvad deyirəm, qaynanamı. Gəlib çıxmıyor belə, əmgilə gəlməli idi. Uy, pisim ola. Az qaynanağın nə iş var əmgildə? Onda sən xəbərin yoxdur, gəlməyib ora yəqin. Az ürəyimi üzdün, ürəyin üzülməsin sən. Az da görüm qaynanağın nə iş var əmgildə, ay qız. Ay mama,
Asif'le kaynanam dalaşıb. Asif de onu evden qovdu. Oy Allah. Ne tər qovdu ay kız? Ay Şahla, sen ne danışırsan? Kaynanam ülkere uşağın düşməyini xəbər elədi. Asif de gəlib aləmi qatdı bir-birinə. Mən de bilmədim neyim. Yazığım geldi, göndərdim əmimgilə. Ay ma, ne olur, ne deyir Şahla? Gülgəz! Bu ne hərəkətdir? Demədim sənə qarışma mənim işimə. Fətri, yaxşı, yaxşı. Kalkın ailə işidir, sən niyə qarışırsan? Bir şey olan kimi özün fərq edirsən ki, mənim ailə işimə qarışma. Onda sən niyə bunların ailə işinə qarışırsan? Ay kız, səndən icazə almalıyam. Özləri bilər, sən qarışma. Qoca arvad da gəlib niyə mənim evimdə qalmalıdır? Oğlu ölüb, hardadır? Evindən küsən, ailəsindən qovulan hamısı mənim evimə qaçır. Niyə xeyir ola? Ay kız, mən demirəm ki, niyə gəlib bura. Hoş gəlib, səfa gətirib. Amma gedib onun üzünə tüpürəcəm o vicdansızın. Alçağın. Adam anasını küçüyə atar. Özü bilər, oğlu bilər. Sən qarışma. Bizə nə var? Sənə dedik, bir qarışma. Özüm bilərəm. Siz Allah bağışlayın məni. Lətfə, bəsdə heç nə demə. Qoy yetsin, sonra danışarsan. Ha, mən nə zibilə düşdüm. Ha, belə şey olar. Yox, bunlardan əl çəkəndə öyle. Bunlardan mən əl çəksəm, Nazim hissiyatlarına da düşməz. Əclafın bir əclaf. Görün, mənim başıma nə oynaşdı. Buna bax, heç zəng eləmir mənə. Olsun, o zəng eləmir. Mən zəng eləyəm. Həkim deyir ki, yemək də yemirsən. İndi deyəcəm, yemək gətirsinlər sənə. Heç olmasa biraz yiyin. Yaxşı? Nə yaxşı ki varsın. Sən olmasan neyin yerdir Murad? Kimdi? Nazimdi. Nazim? Dən bağışla. Buyur. Alo. Haa Murad, necə sən, nə var, nə yox? Yaxşısan? Başa düşmədim, sən nə özünə zəng eləmirsən? Dedim, sən mənə zəng eləmirsən. Mən sənə zəng eləyim, yadıma salım ki, bəlkə məndən üzr istəyəsən. Yadımdan çıxıb. Başa düşmədim, sən kimsən ki, mən səndən özür istəyim? Ha, bəs mənə deyirdilə, sən düzgün oğlansan, haqq ədalət adamsan. Nə oldu, səhv eləmirsən, üzr istədə. Ha, belə zor oğlansansa, yenə sənə şər attım, alındıra bilmədim. Bağışda, səhv salmışam. Nazim. Mən özündən səhv salma. Nəyə görə mən sənə özür istəməliyəm, başa düşmədim. Mən sənin üstə şər atmamışam. Olanı demişəm. Bir səfiydi oldu. İndi neyim? Açım bütün sənin zibilləri töküm ortaya. Özdə bu nə deyə naz eləyirsən qız kimi? Qayıt gəl evə. Sən məndən üzr istəməsən, mən o evə qaydan da öyləm, Murad. Sən üzr istəməlisən məndən. Qayıtmırsan ki, özün bilərsən. Heç sənin o evdə yerin yoxdur. Nə? Qayıtmıyım? Yox, qayıtma. Yəni Nazım o evə qayıtmasın, hə? Mən dedim sənə sözümü. Başımı xarab eləmə. Ha, bir əclafa bax, Yaxşı, Murad, yaxşı. Mən sən başıfı ilə oynatım ki, adın yadından çıxır. Nə yapışmısan sən yenə telefonla? Nə çənə döyürsən qızınla? Evdə qalmış o məlumatları çatdırırsan yəqin ona. Deyə bildin nəsə? Ay mama, ay mama qurban olum, hicrana heç nə demə. Hicran bu məsələdən xəbəri olmamalıdır. Vallahi Asif bilsə mənim gəlib başımı kəsər. Sənlə deyiləm mən. Nə gözünü döyürsən, baxırsan mənə, hə? Niyə işləmirsiniz? Niyə boş dayanmışsınız?
Nədir, üç gündür gəlmirsən işə, üstəlik hələ bir yapışmısan telefonla. Nədir? İstəyirsən ki, sən maaşından kəsin? Axırıncı dəfə deyirəm, ay Gülgə sənə. Bir də sən telefonla danışan görsəm, mənlə incimə. Sənlə deyiləm mən? Kimdən danışsan sən? Mama, mama, qurban olum. Vermə telefonu icrana. Ver, görüm bura. Mama, mama, qurban olum. Nəsə bir şey uyudur, nəsə bir şey fikirləş, mama. Demə, mənlə danışırdı. Kimlə danışırdın? Yüz dəfə demişəm, Mürsələ hər şeyi deməyin. Sən oradaydın, niyə qoydun geçsin, xəbərləsin? Çox lazım idi, deyəsən ki, arvad evdən qovublar. Lazım idi bizə? Ana, yaxşı. Xala nə inəsin? Bir də ki, bir ikidən Sümüzər xala bizə gəlib ki, yox. Biz nə desəydik, atam olsa bizə inanmayacaqdı. Asifin başında daş düşsün, boynu sınsın. Bu qoca vaxtımda görməni nətər çöllərdə qoydu. Valla bilmədim, hara gedim, nəhərim. Ay xala, bizim sözümüz sizə deyil, narahat olun. Biz Mürsələ görə narahatıq. İndi gedəcək, o Asifə nəsə deyəcək, o da qulaq asmayacaq. Qorxuruq ki, Mürsəl döyüb eləyər ona görə. Hələ yaxşı eləyəcək. Qoy əzişdirsin, alqana boyasın. Bəlkə onda ağlı başına gələr, eləyir. Buyur, başıma xeyir. Sən nə danışırsan? Bir co qalmışdı. Mürsəl getsin, oğlunun başını gözünü vursun, əssin. Sənin də oğlun getsin, şikayət eləsin polisə Mürsəldən. Öz dərdimiz onsuz da çoxdur. Öz problemlərinizi bizim üstümüzə gətirməyin. Bəsdir. Ana, sən Allah bəsdir. Yazıq arvadın nə günahı var ki? İlə axmaq övladı var. Bir də ki, evdən qovub necə getsin, həll eləsin? Aa, sən nənəmi deyirəm, kimdən danışırdın? Mamla danışırdım. Hal əhval tuturdum. Şəhla. Sən mən uşaq hesab eləyirsən, hə? Hələ bilirsən, görmədim orada. Sən telefonla danışırdın, Şəhla. Məni gördün, tutuldun. Kimdi o? Kimdən danışırdın? Asif, niyə inanmırsan mənə? Deyirəm ki, mamla danışırdım. Neçə dəfə sənə demişəm ki, telefonu əlində görməyim, Şəhla. Demişəm ya, yox. 100 dəfə deməliyəm sənə sözü, hə? Bir dəfə deyirəm, niyə bu başıva batmır? Hicranla danışırdın sən? Yox, valla, mamamla danışırdım. İnanmırsan, ala bax, mən Hicrana zəng eləməmişəm. Baxacaq, baxacaq. Elə bilirsən, baxmayacaq, hə? Hər saat nə danışırsan, nə sən onunla? Axır vaxta yaman çox danışırsan, ha? Xəbərin var? Bundan sonra qulağında sırqa elə bunu. Anonla həftədə bir dəfə danışacaqsan, vəz salam. Eşitdin məni? Tut sizi bilibi. Hər saat bunu əlində görməyin. O deyə mətbəxtdə işlərin tökülüb qalıb. Ged işivi gör. Bir dənə dəsmal da qoymamsan evdə. Sənlə deyiləm mən, ver bura telefonu. Niyə gizlədirsən, telefonu ver bura. Nədir, gizlin işin var sənin? Ay, Hicran, başına dönərəm. Qızımla danışıram, dana, mən də anayəmi. Qızımla hal-əhval tutmuyum. Beycə yuxuda görmüşəm ya onu. Hey, Hicran, səhərdə elə mamı öz yuxusunu danışırdı, amma Şahlan yuxuda görüb, ona görə nigarandı. Sənin qızınla hal-əhval tutmağın bu vaxta qalmışdı elə. Başqa vaxt danışa bilmirsən sən. Mən sənə burada konfet kağızı vermirəm, pul verirəm. Maaş verirəm. Canın çıxsın işdə, adam kimi. Və biz nə qayırıq, ay Hicran? Biz də səhərdə axşama qədər elə burada işləyirik dənə, nə qayırıq ki? İnanmırsan, get bir-bir otaqlara bax, əlvi belə sürt, gör, toz tapsan, gəlib bizə deyərsən onda. Sən sakit dur, danışma. Sən kiri, ay qızım. Ay Hicran, sən nə danışırsan, məlumat nədir, zad nədir, heç elə şey olar. Nə danışırdın qızınla? Nə deyirdi sənə? Deyim mən sənə, nə deyirdi?
Hicran haçan evden çıxır, Hicran haçan eve gələcək, Asif'le ne danışdı? Bunlar deyir de sənə. Baştalyon olub ey sənin kızın. Evde ne var, ne yok, hamısı sənin ovcundadır maşallah. Neyse Gülgəz, axırıncı dəfədir sənə deyirəm. Eğer bir de seni telefonla danışan görsəm var ha, maaşından kəsəcəm, əmin ol. İşinizi görün. Ayma, ne oldu, ne deyirdi Şahla? Nesel pis xəbərdir, ne oldu, rəngi ruhun qaçdı? Az deyəcəm, hamısını deyəcəm. Bu dəfə Tövbə evimiz yıxıldı. Bu dəfə bizi çətin evə bıraxalar bala. Gedək, gedək hamısını danışacağım. Ama ne danışırsan? Gel gidin baba, gel. Asif, yine o zehri marvanıyorsan sen. Bəs sen bana söz vermiştin. Başı düşmədim. Deyirəm, yine oynuyorsan o zehri marı. Ağlatmısan beni. Eline gelen kapı kuruşu da bu zibilə verirsen sen. Ne çelen verirsen sen ağız? He? Ne çelen verirsen ey sen? Sana hesabat vermeliyim ben. Bilirsen ne var? Oynuyorum. Böyle acab edirim. Sana ne? Bura bak. Arvatsan ged otur arvat yerinde. Sen desen çok üz verdim ama. Ya yedirək de o itir buradan. Asif, kumar diye bu günahdır. 5 manata göre niye haram iş tutursan ki? Özün de bilirsin ki uşaq evde xəstədir. Sonra da deyirsən bu kadar pul tökürüm, uşaq görürsən niye sağalmır? Peki elə buna göre sağalmır? Hə də hə, mollalığım tutmasın da. Mane olma dedim mənə. Sən Şahla qaşınmayan yerdən qan çıxartma. Sən deyəsən darıxırsan ha, qaşınırsan deyəsən ha, döylmək istəyirsən ha, vaxtı çatıb. Asif, düz deyirəm dana. 5 manatla gün nəyin artır ki sənin? Dayda həmişə dala düşürük, çıxan elə bizdən çıxır. Şahla, dedim ki mənim işlərimə baş qoşma. Az birdən ikiyə mən səndən icazə almışam bu işi görəndə. Hə? Özüm bilərəm, qarışma mənim işimə. Nəsə ağzımı açırsan işlərim də düz gətirmir. Bəsdir də. Nə bədniyyət adamsan isə. Sən öləsə prinsipinin hirsin səndən çıxacam ha. Rədd ol, itil, gəl burda. Sən də bir dəfə gətir də, gətir də bir dəfə. Ayma, nə danışırsan, elə də oldu. Tövbə, bu dəfə evimiz yıxıldı, biz nə qədər acıyıq? Bilmirəm, ayma, bilmirəm. Heç onu bilirəm ki, bu dəfə bizi evə buraxmazlar. Nətfənin də əlində fürsət düşdü. Bizə deyəcək ki, çıxın gedin evdən. Evə qoymayacaq bizi. Nətər edəyək, ay Allah, özüm kömək ol, ay Allah. Asifin başına bir daş düşsün, boynunu yerə soxum onun. Heç gör utanır elədiyindən, durub anasını qovub evdən. Onda utanan sifət var. Sən nə tər kişisən, adam da anasını evdən qova. Əclaf. Ama mən əmimdən qorxuram, görən əmim bilsə nə tər olacaq. Deyim sana olacaq, o olacaq ki əmimizi evə buraxmayacaq, baxarsan. Mürsəl bundan sonra valla çətin bizi evə buraxa. Qovacaq bizi. Yaxşı, evə nətər gedəcəyik? Nə yalnız, dəlisən? O telefonu da söndürüm ki. Hə, söndür, söndür. Birdən zəhsə buralarım ha. Evə getməyək hələ. Lətfə arvadı görüb yəqindən olur. Ayşəllah. Dedən az, onu nəyə götürür aparsan? İndi qovub bana. Gəlir, haqın evdə durur gedər. Səydi də, səy. Rədd olsun, cəhənnəm olsun, geçsin öz qohum əqrəbasının yanına. Gəlin durun, mənim üstümə gələydi o. Özümüzə gücdən yer tapırıq əli. Bəm onu harada saxlasınlar? Ay Asif, ay Asif. Səni Qarabağ dolu, ay bala. Bilirəm, bilirəm.
Sizə baş ağrısı verdi vallahi. Yox, onu süzdü. Nə baş ağrısı? Narahat olmayın, hər şey qaydasındadır. Biz sənə dedik ki, heç nə. Bu Gülgəzin harda qaldı? Tanırsan, onları iyi biliblər. Aradan çıxıblar. Mənim Mürsəlin fikri götürüb. Elə mənim də. Vallahi mən özüm də elə narahatam. Yox, siz niyə narahat olursunuz ki? Atam dedi ki, dalaşmağa getmirəm. Gedirəm, onu başa salım, söhbət edeyim onunla. Siz elə hər şey şişirdirsiniz, deyirəm. Narahat olma. Atam getdi onunla danışmağa, hər şeyi başa salacaq. Bəlkə başa düşdü. Yox. Gəldi, peşman oldu, gəldi, sizi apardı. Yox, ay bala, yox. Başa düşsə də, mən Asifi bağışlayasın da öyle. Gəlib yanımda diz çöksə də, yalvarsa da, yenə bağışlamaram onu. Necə yəni bağışlamaram? Yəni o gəlsə, xahiş eləsə, evə getməyə, getməyəcəksən? Yox, onu bağışlayası da öyle. Heç soruşmadıq. Birdən ac olarsınız. Yemək yemisiniz? Hər day, baba. Şəkərim var, mədəm də səhərdən sırılır. Ürkən qızım, get bir şey hazırla. Gəl keçək mətbəxə xala. Orada mən sənə yemək qoyum, hə? Yox, ay baba, lazım deyil. Yəni, əziyyət çəkmə. Nə əziyyət? Özü deyirsiniz ki, şəkərim var. Gəl, gəl, gəl xala, gəl. Sən deyir, getmərəm. Danışığına bax bunun. Getmərəm nədir? Bu deyəsən bizi özünə qohum hesab eləyir. Özünə istəyir yer tapıb da hara gedir. Hamısı Gülgəzin zibilləridir. Ona zəng eləyib abrını bükməsəm ətəyinə mən Lətifə deyiləm. Zəng elə. Gör, haradadır. İşini bilir də, zəng çatmır. Əlbəttə qəsdən söndürüb də. Bilib ki, sən gələcəksən. Eyb yox, Gülgəz. Nə olar? Axır gələcəksən də bu evə. Heç eyb yoxdur. Hara gələrlər? Çətin gələrlər onlar, Lətifə. O qəsdən qaçıb bu evdən. Qızı Şəhlə yəqin zəng gəlib ki, qaynanamı qovublar. O dedib, gəlsin bura. Ona görə tələm-tələsi qaçıb gedib. Mürsəl də bunu Gülgəzi məndən qoruyur. Qardaşımın ailəsidir, qardaşımın ailəsi belə. Qoy gəlsin, görsün ki, qardaşın ailəsi nə hoqqalardan çıxır. Ayma, nə qarsan? Onu sizə Lətifə xala zəng vursun, abramı zəhət təmizə büksün. Sən dur o telefonu. Az qoy bir şəhətləyə zəng vurum da lan. Desin o, geçsin o zəhir qalmış Asif anasını götürsün. Yoxsa bu Mürsəl bizə evə qoymayacaq toba. Asif getdi mi anasını dayıcan? Az bir xəbər dənəmirsən, burada ürəyimiz partladı axı bizim. Yox, ey amma, getdi nədir? Bayaqdan oturub evdə. Mənə deyir ki, o arvadın ayağı bir də bu evə dəyməyəcək. Qələt eləyir o. Başınla vurur daşın yekəsinə. Öz başınadır. Ağın çıxartmasın, ey. Ev zədalıb ki, camatı evdə qovur. Ay, amma, bayaqdan nə qədər yalvarmışam, yaxarmışam, amma xeyri yoxdur. Daşdan səs çıxdı, amma Asifdən heç nə çıxmadı. Mama, icra nə işlə deyib eləmədin ki? Az yox, az nə işmə qalıb özümü qana salam? Elə şey olar, az icra xasiyyətin bilmirsən, aləmi qatar bir-birinə. Bayaqda nə qədər elədi, qorxundan səsimi çıxartmadım ki. Nə bilim, Allah. Sonra geyib onlara deyib eləyərək, sonra evdə qansalar. Ayşə əhla, sən ev adamı sənə deyirəm, sən deyə bilərsən dana. Yox, ey mama, mən ona işlə deyə bilmərəm. Başımı da kəsər, üstəlik dilimi də kəsər. Onsuz da dalaşmağa yer axtarır. Ağzından alov çıxır. Ay Şəhla, sən elə qorxaq gəldin, qorxaq da gedəsən bu dünyada. Az da qayracaq. Bizə də fikirləşin də bir. Bayaqdan qorxun, mən telefonu söndürmüşəm ki, birdən mazəyəslər vurarlar. Bəs biz nə tərk edək o evə? Mama, qapı döyülür, gedim görüm kimdir. Yoxsa Asifin səsi bu dəqiq götürəcək ailəmi. Danışarıq sonra. Gələrik. Kim olar ki, görəsən bu vaxt? Bilmirəm, gedim açım, görüm kimdir. Diyan, diyan. Şəhla.
Ne bari sizin zarı ola, açıb kapını ona eve bırakasın. Sen ölmeyesin, öldürürüm sen, eşittin? Bildin, ne bakırsan bana? Yaxşı. Ged açıb kapını, tez ol. Fikrim kalmış senin yanındaya göre neyinədi? Elə mənimdir. Sen gölə gör ne oldu, nikar anamı. Ne oldu? Cevap verme. Cevap vermez de, ses küydən eşidər o. Ay. Bu Gülgəz axırda bizi qana salacaq. Bax görərsən. Qana salacaq bizi. Ay, Lətifə, sən Allah bəsdi, nə qan? Mürsəl bəyəm uşaqdır. Gedir söhbət eləyəcək də. Elə bir yandan da sevinirəm ki, o Asifə yaxşı olur. Bəlkə dərsin verir onu. Çox narahatım. İnanırsan, heç pul zat da istəmirəm. O üzüyü də istəmirəm, lazım deyil. Haram xoşları olsun. O Asifdir, nə zibildir. Əl çəksinlər, bircə mənim balalarından uzaq olsunlar, məndən uzaq olsunlar. Hara gedirlər, getsinlər, rədd olsunlar. Gərək Mürsəl qarışmazdı bu işi aparıb, arvadı özümüz qoyub gələrdi evə. Ay, lap ürəyim sıxıldı. Mən demirsən, başım çatdı iri. Mürsəl sözlə onu başa salmayacaq, dava eləməsələr yaxşıdır. O Asif də arvad kimi şüvən, iş gedib polisə çatmasa yaxşıdır. Nə danışırsan sən Allah, qoy oturmuşuq. Əlbəttə mən də istəmirəm. Vəlvələ saldın ürəyimə. Bəlkə Murada zəngilə getsin Mürsəlin yanına. Sənə darsın Lətifə, bircə Murad çatmırdı. Mürsəl yenə yeki adamdır, özünü saxlayır. Murad cavan uşaqdır, onsuz da əsəbləri pozulu baxır zamanlar, dava eləməyi yer axtarır. Sən uşağı ziblə salma. Bacı, sən düz deyirsən. Əlbəttə düz deyirəm, Lətifə. Qaşımın yerdən qan çıxartma. Muradın üzünü aid eldə bir dəfə görürük. Neynəsin yazı uşaq? Bütün gün ora qaçır, bura qaçır. Problemlər çoxdur. Bircə baharın gözləri sağ-salamat açılsın Allahın köməkliyinə. Ay qız Şəhla, kimdir ki? Axsaqqal, sənin nə işin var burada? Bala, yeki oğlansın. Oğlan yox, yeki kişisən, atasın. Amma hərəkətlərinə fikir ver, gör, nə hərəkət edirsən? Bu nə hərəkət eləmişsən? Ayıb deyil, utanmırsan. Başa düşmədim, axsaqqal. Neynəmişəm ki mən? Ya bundan artıq neynəyəcəksin? O sənin böyüyündür, anandır. Mən də gəlmişəm səni başa salım ki, adam anasına qarşı belə hərəkət eləməz. Hə, aydın oldu, axsaqqal, aydın oldu. Deməli, gəlmişsən ki, xahiş minnət eləyəsən ki, mən sumuzərə evə qaytarım. Çox nahaq yerə, vallah çox nahaq yerə, o qədər yolu basa-basa niyə gəlmişsən ki? Mən onsuz da onu geri qaytaran deyiləm. Başa düşdün, öz də mənim işlərimə qarışmıyım. Hərə öz işi ilə məşğul olsun, yaxşı? Mənim işimə başınız qoşmuyum. Oğul, mən səndən böyüyəm. Sən mənim sözlərimi qərifçiliyə salma. Qulaq as. Hər evdə söz söhbət olur. Evin içində həll eləyirlər, qutara gedər. Amma o sənin anandır. Mən sənin işlərimə qarışmıram. Ananı küçüyə atmaq nə deməkdir? Çıxışım bitdi, axsaqqal. Ay, sağ ol. Bax, mən də elə onu deyirəm də. Deyirəm, hər kəs öz evinin öz işi ilə məşğul olsa daha yaxşı olar. Sən ged öz işlərinlə məşğul ol, mən də öz işlərimlə. Mənim işlərimə baş qoşmayın, axsaqqal. Aydın oldu. Oho! Mən səni adam kimi başa salmaq istəyirəm. Sən deyəsən başa düşmək istəmirsən axı.
Oğul, yaxşı oğul anasını küçüğe atmaz. Cemaat ne deyir adama? Daşqalaq eləyirlər adamı. Utanmırsan? Yekə kişi sənə, niye utanıp yere girmirsən? Ağaz. Sən xəbər vermişsən, hə? Yaxşı Şəhla, yaxşı. Ay, əmin yola salaq, mən səndən danışacağım. Narahat olma. Asif, valla mən əmgilə heç nə deməmişəm. Mənim heç nədən xəbərim yoxdur. Qızla işin olmasın. Anam bizim evdədir. Nə? Aşıq şümrəm, Simuzer sizdədir? Başa düşmədim. Simuzer hardan tanıyır ki sizin evinizi? Hə, bəs nəyin əməliydi? Küçədə qalmalıydı. Mən sənin kimi şərəfsiz deyiləm. Qapıma gələn adamı küçəyə atın. Ayıbdır, gökək kişisən. Utanıb yerə girmirsən heç. Az! Sən göndərmirsən onları, hə? Sən göndərmirsən? Hə, gözündən işin olmasın, hə? Əlvi bıraq görürüm. Qadına gücün çatır, çat, qal! Həmişə belə ol. Deyə gül, hər şey yaxşı olacaq. İnşallah, Murad. Biraz heyecanlıyam. Belə qorxu deyil, belə sevinç heyecanı da. Görəsən, hər şey necə olacaq? Başa düşürəm sənə. Əməliyyat qabağı da heyecan kesirdiniz. Təbii bir şeydir. Yaxşı olacaq, Bahar. Sən heç nəyin fikrin eləmə. İnşallah. Əsas sənin əməliyyatındır. Əsas odur ki, uğurlu keçsin. Bizim üçün vacib sənin görməyindir. Səbirli ol. İnşallah bu əziyyətdən canımız qutaracaq. İnşallah. Murad, mən xumarı heç cürə yadımdan çıxara bilmirəm. Ağlımdan çıxmır. Bəlkə, bəlkə gedib ananla danışasan, daha nə qədər gizlədəcəyik. Əmi qurbanım, nə olar, eləməyin, dalaşmayın, nə olar, dalaşmayın. Kişi sənsən, adada kişi qoymusan. Səni kişi boyunu yerə soxum, anan küçələrdə qalıb, utanıb yerə girmirsən. Axsaqqalsan, gəd otur axsaqqal yerində bildin, mən beynimi xarab eləmə, bu saat əlimdən bir xata çıxacaq. Asif, bəs də özünə gəl, ayıb dəmim də o mənim. Ay, rədd ola yana küçük. Küçük. Nə var o? Gücün qadına çatır, ə, çaqqal. Sənin qollarımı, əllərimi kəsərəm sən. Rədd ol, gəd o dəbində qalqın, ə.